Müştəri nə istəyir? Təzə təmir olsun, yel çəkən olsun, Ford olsun, Tort olsun, hamısı burada var. Mənzil Xırdalan şəhəri Afaq yaşayış kompleksində yerləşən yeni tikili, tam yaşayışlı 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 85 kvadrat metrdir və 3 otaqdır. Mənzil yel çəkəndə hər iki tərəfə baxışı var və hər iki tərəfdən də balkona çıxışı var. Şəxsi yaşayış üçün təmir olunub, təmirdən sonra ümumiyyətlə yaşayış olmayıb. Çəkiliş zamanı gördüyünüz bütün əşyalar satış qiymətinə daxildir. Binada qaz, su, işıq, lift xidməti daimidir. İnfrastruktur cəhətdən zəngin ərazidə yerləşir. Məktəbin, parkın 30 metrliyidir. Yaxınlarda xəstəxana, lisey, digər yaşayış obyektləri mövcuddur. Sanitar qovşağı ideal şəkildə təmir olunub, bütün aksesuarlar quraşdırılıb və istifadəyə tam yararlıdır. Mənzilin sənədi müqavilədir, addan-ada keçmə xərcləri qiymətə daxildir. Start olaraq qiymət 119 min nəzərdə tutulub, real alıcı ilə danışıq aparmaq mümkündür. Və gördüyünüz bütün əşyalar yenidir, satış zamanı mənzildə saxlanılacaq. Burada mənzilin ikinci balkon hissəsidir, bağlı balkonu. Bu və digər mənzillər haqqında ətraflı məlumat almaq üçün səhifəmizdə nömrələrimiz qeyd olunub. Sağ olun, salamat qalın.